Zakatala, salam aleykum. Ben müğənni Nuray Kardaşov, hamınızı salamlayıram. 16 iyul Əliyabad Əyləncə Parkında görüşünüzə gəlirəm inşallah. Gəlin birlikdə. Essam oqqa zindigim pəhli var, ay hey. Deyək, gülək, əylənək, şəkil çəkdirək. Gəlin, bütün Zakatalaları gözləyirəm ha, ürəksizsiz. Mən bu günləri sənə bəxşetmişəm. Öz həyatıma səni yar seçmişəm. Mən bu nəğməmi sənə həsr etmişəm. Sevgilim sensiz bu həyat haramdır mənə. Gözəl gülüşün bəs edər səni sevənə.